Və bunun da adını qoyduq Turan, həmin söz də burada yazıldı. Burada deməli Türkiyənin ay ulduzu, Azərbaycanın ay ulduzu burada işləmirdi. Haqqında fərəhlə danışdığı əl işinin ərsiyə gəlməsinə çoxlu vaxt və əmək sərf edib Mübariz Əkbərov. Hər bir işim mənim üçün əzizdir və yaxşı alınması üçün bütün nüanslara fikir verirəm. Turan adlı bu qılıncı isə yüksək dəqiqliklə yanaşı, həm də böyük şövqlə ərsiyə gətirmişəm, deyir bədii metal ustası. Bütün püş dünyasına, Turan devlətlərinə, yəni hamısına, bax, onlara həsr olunmuş bir qılıncdır. Bu da Allah'a bin şükür gəldi, bu qələbə vaxtına gəldi, düşdü. Elə ondan bu arada qələbə qılıncı da demək olar ki, yəni mən də bunu bizim qələbəmizə həsr elədim. Əməkdar rəssam Mübariz Əkbərov 35 ildən artıqdır ki, bədii metal işləmə sənəti ilə məşğuldur. Əslində ölkəmizdə bu sənəti yaşadanlardandır desək, yəqin ki, yanılmarıq. İndiyədək yüzlərlə müxtəlif silah növlərini, qədim bəzək və digər əşyaları yaşadığı evin eyvanındakı bu kiçik emalatxanada hazırlayıb. Mübariz ustanın əlindən çıxan metal işləmələr dəfələrlə beynəlxalq sərgilərdə nümayiş olunub. Bir çox dövlət başçılarına hədiyyə də verilib. Əsərlərinin qiyməti qızıl, gümüş, latun, polad işləmələrindən asılı olaraq 150 manatdan 20.000 manata qədər dəyişir. Mən fəxrlə deyirəm ki, Qafqazın ən gözəl işləridir. Bəlkə də dünyanın ən gözəl işləridir. Çox muzeylərdə olmuşam, o rəssamlardan tanışam, işlərimə baxmışam. Bilirsiniz, eləyirlər, ancaq ştamp eləyirlər. Ər işi azalıbdır. Onun üçün mütləq oxumalısan, ornamenti bilməlisən. Bədii metal işləmə ustasının zəngin kolleksiyası da var. Burada ayrı-ayrı xalqlara məxsus silahlara rast gəlmək mümkündür. İravan xanlığına aid olan Oyuşar, ərəblərə məxsus Yamən, Nepala xas olan kükrü xəncərləri, fransızların şpaqası, İspan və İngiliz xanımlarının istifadə etdiyi pika və stilet, Amerika hindularının döyüş paltarları, Yapon samuraylarının katanası xüsusilə diqqət çəkir. Metal işləmə sənətdə bizdə dünyada həməşə məşhur olub, güclü olubdu. Amma bunu bilirsiniz, belə nümayiş elətdirmək, göstərmək lazımdır. Mən özüm üçün demirəm, bu sənət ölməz. Bir örgü edərəm kimisə, muzey açılmalıdır, bunların hamısı muzeyə yığılmalıdır. Bilirsiniz, sifarişlər çox olur, imkanı, bunlar çox pahalı işlərdir. Çünki bu qiymətli materialdan işlənir, özü görürsünüz, hamısı əl işidir. Ölkəmizlə yanaşı bütün Qafqazda belə mükəmməl əl işləri hazırlayan yeganə sənətkar olduğunu deyən əməkdar rəssam şəraitsizlik sarıdan şagird yetişdirə bilmədiyindən də giləylənib. Xaliq Qurbanlı, Sədan Zeynalov, Leyla Abbasova, Xəbərlər.